Esselamu Aleyküm ve Rahmetullah, aziz ve değerli Atlar Galeri izleyicilerimiz. İnşallah bize ətirlər İspanya'dan, İsveçre'den, Türkiye'den ve Fransa'dan gelir Allah'ın izniyle. Bu indi Victoria Secret Bombshell ətiridir. Ve bize ətirlər bu formada, yani istehsal, o ətirlər ki istehsal edilen zavodlar var, onlar bu formada bize ağzı plomplu şəkildə göndərir ətirləri Allah'ın izinə. Biz ətirlərin plomplarını açandan sonra ətirə heç bir müdaxilə olunmadan biz müştərilərə bu formada ətiri təqdim edirik Allah'ın izni ilə. Bizim ətirlərdə heç bir qram da olsun, heç bir qatqı yoxdur inşallah. Kim istəsə bizə müraciət edə bilər. Bizdə həm topdan satış, həm də pərakəndə satış mövcuddur. Bizim iki filialımız var. Bir filialımız Memar Əcəmdə, bir filialımız da Bakıxanovdadır inşallah. Kim istəsə bizimlə əlaqə saxlaya bilər, öz ticarətini bizimlə qura bilər inşallah. Əssəlamu aleykum və rahmatullah.